Bugün əhali arasında elə bir vəziyyət yaranıb ki, yanında birinin başını kəssələr, ya da ki, hər hansı bir qadını döysələr, sürsələr, öldürsələr, çantasını uğurlayan xanıma kömək etmək nədir? Kömək etsən də sənə dəli kimi baxarlar. Bu biganənin nəticəsidir ki, oğurluq baş alıb gedir. Dərd burasıdır ki, yanında bir xanımı döyürlər, kimsə bu xanımın hayına hay vermir. Əksinə elə baxıb keçirlər. Tamaşa salonunda tamaşaya baxıb həzz aldığın kimi. Sanki elə belə də olmalıdır. Qadın döyülməlidir, çanta oğurlanmalıdır. Bu qanundur. Siz də belə şey görəndə ağzınızı açın. Tamaşa edin, pulsuz tamaşa da oturun, baxın. Düzü mən öz adıma bu tip şeylərə ağzının suyunu axıdaq da baxan, hadisə olub bitəndən sonra Koroğlu olmasa da kör kişinin oğlu kimi danışan insanları da çanta oğurlayanlardan ayırmıram. Əksinə, çantası oğurlanana, döyülən qıza kömək etmədiyi üçün döyən və oğurlayanla əl bir hesab edirəm. Həyat qəribədir. Kimin qabağına çıxacağı isə məlum deyil. Bəlkə sabah biri gün bu sizin qarşınıza, öz yaxınlarınıza çıxacaq. Onu bu insanlara kim yardımcı olacaq? Bu da maraqlıdır. Amma yenə də kimlərsə ağzının suyunu axıda-axıda pulsuz tamaşaya tamaşa edəcək. Bu biganəliyi necə aradan qaldırmaq lazımdır? Bu da maraqlıdır. Bu marağı öldürmək arzusu ilə Həmzə Məmmədli, Spanqulzadə, Vizyon TV.